ölkələrindən maraqlı və hər kəsin marağına səbəb olacaq adət-ənənələr var. Məsələn, Hindistanda maraqlı bir adət var. Toy günü bəyi gəlinin anası qarşılayır, bəyin ayaqları yuyulur, süd və bal yedizdirilir. Gəlin də öz növbəsində adi geyimdə bəyin qabağına çıxır və bəy gəlinə gətirdiyi sarı rəngdə gəlinliyi gəlinə təqdim edir. Gəlin də gəlinliyi geyinir, sonra mərasimlərdə odun ətrafında 4 dəfə fırladılır və bəy gəlin kim tez odunun ətrafına fırlandıqdan sonra kim öz masasına birinci gedərsə, məhz onun sözü evdə keçər. Bəs görəsən, bu dəfə biz Tovuzda hansı fərqli adət ənənələri görəcəyik? 052-270-0569 nömrəsini zəng vuran Fəxrəddin bəy dedi ki, bizim toy elə keçir, elə keçir, biz də üst tutduq Tovuza. Gəçdik! Hoş gördük, hoş gördük. Təbrik edirəm toyları. Sağ olun, çox sağ olun. Allah xeyir versin. Nə var, nə yox? Hoş gəldiniz, qədəmləriniz həmişə toylara. Şükür Allahın bugünkü günə, Allahın böyüklüyünə. Hamının balası xoşbəxt olsun. Mənim balam da onun içində. 16-cı ildə Lələtəpə uğrunda gedən döyüşlərdə əsgər idi. O qədər sadədir ki, bəy, heç danışanda bunları mənə demədi Fəxrəddin. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin canı sağ olsun. Amin, amin. 44 günlük müharibəmizdə su qovşanda olub. Necədir indi, yaxşıdır mı? Şükür Allahıma, veteranlıq adı veriblər. Elə bir dənə də oğlunuz? Yox, iki oğlum var, bir qızım var. Maşallah, ilk toydu o evdə. Bu evi təzə tikdirmişik, hə. Xeyirli olsun. Bu evi elə bil ki, bu dekabrda içinə köçmüşük, indi toy salmışıq içinə. Gəlin onda sizlə qalacaq. Bəli, kiçik oğlum, hə, böyük oğlum ayrıdır, ev aşağıda. Böyük oğlu evləndirmişsiniz onu, kızı da köçürmüşsünüz. Bəli, bəli. Nə gözəl, bir oğul, bir qızın evəm var. Maşallah, maşallah. İnşallah, maşallah. Adınız nədir ana? Adım Bəsti xanım. Bəsti xanım, axırı ki Bəsti xanım. Anamın da adı Bəstidir. Elə mi? Hə, valla. Neçənci qız olmuşsunuz ki, sizə bu adı qoyublar? Mən, anamın üçüncü qızı. Sizdən sonra oldu bacılar? 6 bacı, 4 qardaş. Sizdən sonra hələ? Bəli, bəli. Məndən sonra 3 bacım var. Hə, maşallah. Maşallah olmuşsunuz. Bəli, bəli. Hamısı sağdı bacı qardaşlar. Bəli, bəli. Hamısı da olacaq. Bəli, bəli. Neynirik, keçək içəri. Keçək. Baxaq görə neynirsiz də bu ciyar axşamıda. Baxaq. Bura hara, nə hara adlanır? Bura Avulbəyli, Tovuzun Avulbəyli kəndi. Avulbəyli kəndi. Bəli, bəli. Küçədə gördüm maraqlı Səddam Hüseynov küçəsi. Hə, hə, burdadır, hə. Şəhidi olub, bu kəndin şəhidi olub, Səddam. Hə. Hə, Allah rəhmət eləsin. Sağ ol. Səddam Hüseynov kəndi nədir? Küçəsidir, bəli, bəli. Kimdir bunlar? Hoş gördük. Bunlar bu qardaşım. Hoş gördük, qardaşınız. Bəli, bəli. Böyük qardaş? Bəli, böyük qardaşım. Əvvəla xoş gəlmişsiniz. Çox dəyərli bacımız oğlu Fəxrəddinin bugün. El arasında deyilən ciyar axşamı günüdür. Sənədə inşallah ki, uğurlu toyumuz olar. İnşallah, inşallah. Fəxrəddin həqiqətən bizim fəxrimizdir. Bu günü çox gözləyirdik. Allaha çox şükürlər olsun ki, toyunu görürük. Arzu eləyirəm, elə sizin çəkiliş Xəzər TV-yə minnətdarımızı bildiririk. Ailəmizin adından, rayonumuzun adından, çox bütün sevənlərimizin adından. Bir balaca nəvəmizin toyunda da vaxtıca gələr çəkəcəksiniz. Ayvacı gözün aydın olsun. Təbrik edirəm. Ailəmizin adından sizlərə minnətdar edirəm. Çox sağ olun. Adınız nədir? Adım Arazdır. Araz özüm də bu musiqi sənətində çalışan bir şəxsəm. Hansı musiqi aləti? Sazı, oxumağı. İndi hansı eləyəcəksiniz? Gün yoldaşlardır. Bu yenə görərik də, bir dəli sizdən inşallah ki, eşidəyirəm. İnşallah ki, olar. Hoş gəlirsiniz. Bacımız da nə gözəl. Hoş gəlirsiniz. Bacımın gözü aydın olsun. Gün o gün olsun, nəvəsinin də çəkilişinə gələrsən olsun. İnşallah. Çox sağ olun, xoş gəlirsiniz. Sağ ol, çox sağ ol. Xalama göz aydınlığı verirəm, xalam oğlum mübarək olsun. Neçə xalam var? 5 dənə. Hər gün birinə qonaq gedirsən mi? Özüm müharibə iştirakçıyam, xalam oldu müharibə iştirakçıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də şəfa versin. Siz də xoş gəlirsiniz. Sağ ol qardaş, sağ ol. Atamızdır. Adınız nədir ata? Adım İlqardır. Səsiniz niyə çıxmır? Heç sevincli günlərinizdir bugün. İlqardır. İlqar ata. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Ürəyinizcədir hər şey. Ürəyimizcədir. Narahatçılıq yoxdur ki. Yəni bütün tapışlıqları hamı vaxtı-vaxtına yerinə yetirir. Hər şey vaxtı-vaxtına yerinə yetirir. Sağ olun. Var olun. Siz? Mən əmsiyəm. Atasına, anasına göz aydınlığı verirəm. Yarı evlərdən olsunlar. Siz də xoş gəlirsiniz. Sağ olun, çox sağ olun. Keçək də içəri. Yazılıb oynamağa gəlmişik, daim evlənir, qardaşım evlənir. Bura qonaqlar nəyə gəlir? Yeməyə gəlir, oynamağa gəlir, xeyir dua verməyə gəlir. Keçdi içəri.
artık kazanların ağzı açılır. Birikli yıl harında kazanlar açıp kazanlar yüksek açılmalı. Nedir o? O nedir? Haş. Haş. İndiden haş pişirmişsin. İndi bu akşam verirler. Daha ziyar. İndiden verir. Ziyar akşam verir. Of, of, ya. Of, of. Neçə malın ciyəri var bu? Üç. Üç malın ciyəri var. Hə. Elə bir paylamamısınız ki? Yox. Nə vaxt paylayacaqsınız? Elə siz gəlməyə gözləyirik. Bizi gözləyirsiniz, soracağım artık. Hə. Ne güzel, o zaman paylayam. Paylayam onu da. Xoş günlərə gələk, hər zaman evinizə ana, bəstə ana. Gəlin yanına bəstə ana. Qəşən fərah otağınız var. İşıqlı. Xoş gəlmişsiniz. Çox sağ olun. Həmişə toylara gələsiniz. Qədəmləriniz toylara gəlsin. Bugün də mənim bir ana kimi sevincimin həddi hüdudu yoxdur. Heç özüm də bilmirəm ki, nə deyim. Necədir? Qızı özünüz bəyəndiniz, yoxsa oğlan bəyəndiniz? Bəyəniblər, Allah qız, şükür. Qızı hardan gətirmişsiniz? Dağ kəndinə, Göybaxın kəndinə. Tovuzlandır da o. Tovuz rayonu, Qaradaş kəndi bizimdir. Hə. Biz oranın sakiniyik. Hə. Göybaxın kəndi də o. Yəni, qonşu kəndik. Hə. Necə tanış olublar bəs? Toyda tanış olublar. Oğlunuz o kəndinə toya gedəndə, yoxsa qız sizin kəndinə toya gələndə? Yəqin ki, oğlan gəzir, qısa gəzmir, oğlan gedəndə bəyənir. Hə. Gəldi sizə dedi ki, ana. Hə, ana dedi, belə bir qız var, xoşum gəldi. Hə. Mən də dedim, Allah xeyir versin, getdi. Həmən dediniz. Yəni bir araşdırmadınız. Getdi, araşdırdıq. Yəni ki, bir-birimizi tanıyırıq. Araşdıranda hara getdiniz? Kimin qapısından soruşdunuz onları? Qonşulardan. Hə. Getdiniz qonşuların yanına. Qonşudan, qonşudan. Dediz, yəni ki, bir-birimizi tanıdınız. Gəlinin adı nədir, gəlinin? Gəlinimin adı Xəyəli. Nə gözəl, nə gözəl. Oxuyub eləməyib ki? Yox, yox. İşləmir də? Yox. Oturub sizi gözləyirmiş, bəsdir xanım. Bəli, bəli, ev qızıdır, bəli, bəli. Nə gözəl, nə gözəl. Nəyinir indi, nə təklif eləyirsiniz? Ananız var? Bəli, anam buradadır. Da var, qaynanam bəki, da var. Bəki, siz ananızla qaynanınız buradadır, bəlkə onların da bir danışaq. İçəri gəlsinlər. Hə, çağıraq onları, bir tovuz adətlərini olan dilindən işləyəmi? Hə, hə. Hə, eşidək. Xoş gördük. Sağ olun Firuzə nənə, nə var, nə yox? Sağlığın dərdin olayım. Hər şey yaxşıdır mı? Hər şey yaxşıdır. Canın sağ olsun, Allah canınıza sağ olsun. Neçə yaşınız var nənə? 80 yaşım var. Azdır. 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 Maşallah, yaxşısız. Bunu çoxla yaşayacağım. Hə. İnşallah. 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 Sağlam ömür sürəsiz hər zaman. 10 uşağınız var. 10 uşağım var, bəli. Bir nə qədər nəticəm var. Nə qədər, nə qədər nəvədir? Firuzə nənə. 32. Nəvədir. 32 nəvəm var. Ən sevdiyiniz nəvəniz kimdir? Ən sevdiyimiz nəvəmiz Aləmzər. Ondan sonra... Baxa, baxa, Aləmzər kimin uşağıdır? Ondan İsmət. İlk nəvənizdir. İlk nəvəmiz Aləmzər. Qəhrəmanlıq meydanında Aləmzərə verir. Hə, qadın qalib. Həmin o meydalı qalmışdı sizdə. Hə, meydalı qalmışdı. O qəhrəman ana meydalı. Hə. Nənə, tovuz adətənələri yadınızdadır mı? Əvvəllər necə keçirdi toylar? Yaxca keçirdi. Məsələn, sizin öz toyunuz necə keçib? Nə geyinmişsiniz öz toyunuzda? Eləcə götdülər, apardılar, nə bilim, ağırın alayım. Sonra toy eləmədilər? Yox, eləmədilər. Təzə paltar almadılar? Aldılar, o vaxtı belə döydü də, ana. Hə. O vaxtı ayrı cürəydi, indi də təzə çıxanları ayrı cürədi də, ana. Hansı yaxşıdır? Nə bilim, o vaxtı da yaxşıdır, bu vaxtı da yaxşıdır. Hə. Bax, indi cana sağ olsun. Sevib evlənmişsiniz də onu da? Hə, hə, sevib 6-cı sinifdən getmişəm özünü də. Bu, 6-cı sinifdən ərə getmişsiniz. 6-cı sinifdən çıxıb getmişəm. Onun içində çıxıb. Onun uşaq, qonşu olubdan alıb. Belə sevdiniz bir-birinizi. Neyse, gör nə qədər varmış. Yox, bir dəqiqə, belə sevdiniz bir-birinizi. Hara, hansı kəndə getdiniz gəlin? Öz kəndimizdən öz kəndimizi. Qohum muydu onda? Yox, yarım. Bir sinifdə oxuyurdunuz? Hə. Hə. Bir sinifdə istəklə
Sağdır yoldaşımız. Sağdır yoldaşımız. Yox, rəhmət idi. Allah rəhmət eləsin. Nə vaxt rəhmətə getdi? Canınıza sağlam versin. Bax, o mənim böyük oğlumdu, bax. Nəticəsi də var. Nəticələri var. Allah canımıza sağlıq versin bənə. Sağ, hədiyə verdinizmi gəlinə? Verdik. Nə verdiniz? Daha bir dənə meydanınız var idi, onu da nəvəyə vermişsiniz. Özgə. Özgə nə bilim nə var, nə yox Toğuzda. Nə vardır, danışdım. Ümumiyyətlə vəziyyət nə? Hamısını danışmadınız. Hamısı yaxşıdır, da? Yox, hamısını danışmadınız. Nə danışayım da ağrın alayım, sən danış, mən de işidim. Yox, mən sual verəcəm, siz biraz nədir, dincəlin. Biraz fikirləşək. Siz, kızınız? Mən mamasıyam. Kimin? Feris sizin kızdır. Atasının bacısıyam. Atasının bacısı, yəni sizin kızınız? Yox. Beynim qarışdı. Qardaşımın oğlunu xoşbəxt olsun, qoşa qarışsınlar, yarayanlardan olsun. Mamam da atam ağrıda getdincə qayıdıb gələcəklər. Yengəmin, qardaşımın. Qudanız sağdır. Onun da 80 yaşı var. Nə qədər yaşı var anamızın? Anamın. Siz hara baxırsınız belə? Gəlindən soruşurlar. Hə, 76 var. Siz baxırsınız qaynamaya, sizlə qalır. 75-76 yaşları var. Elə buradaydı. İçəri girəndə göstərdi. Qaynata da qaynana da sağdır. Qaynatam da, qaynanam da sağdır. Hə. Hə, qulluqlarındayır. Anaya da siz baxırsınız. Anaya öz evladları baxır. Siz öz evladı deyilsiniz. Yəni ki öz gəlinləri də bizdə gəlin baxır qaynanaya, qaynataya. Oğlun evindədir. Onun yəni uşağım var. Hansının evində istəsən qalıb. Hansında günü xoş keçir, ora da gedir. Hə. Hə. Hamısını edirəm, qalıram, türfə kimi tutulmaz. O boyda uşaq böyütmüşsünüz, boya başa çatdırmışsınız. Haqqınız var ki, gəyib ayaqlarını uzadım, hərənin evində 10 gün, 20 gün yaşayasın. Gedirəm də, gəlirəm də, otururam da, yatıram da. Yaxşı eləyirsiniz. Bax, elə canın sağ olsun, ay bala. Qonaqlar var, ürək sözlü olanlar var deyəsən. Gəl xanım, gəl, gəl. Bəyimizin bahçəsi. Gəlin, oturun orada. Dur, oturun, oturun. Niyə durursunuz ki? Növbəli şəkildə mikrofonu ötürək bir-birimizə danışaq. Sən hara gəlin köçdün? Buradasan, bu kənddəsən? Hə, uşaq var? Bir oğlum var. Maşallah, Allah saxlasın. Hə, maşallah. Nəvənizi tanıyırsınız? Hə? Necədir, çox istəyirdiniz qız nəvəsini? Yoxsa ancaq sizinki oğul nəvəsi idi? Hamısını, oğul nəvəmi də çox istəyirəm, qız nəvəmi də. Hamısını. Ayrı seçkili eləmirsiniz. Yox, yox. Amma bir dənə o böyük nəvəyə ayrı seçkili elədiniz. Medalı verdiyiniz. Xanım kimdir? Bu xanım da mənim. Sən qızındır, ay nə gözəl. Fəxrəddin bəyin xalasıyam. Gün o gün olsun, gələn il bu vaxtı. Bərri, bəzəkli, roddundan Fəxrəddinin qucağı uşaqlı, əli güçcəkli yarı çıxsın. Qucağında uşağı çıxsın. Elimizə, obamıza xoş gəlirsiniz. Bir daha toyumuz mübarək olsun. Sizə də can sağlığı arzu edirəm. Çox sağ olun. Xanıma da verəyim. Xoş gəlibsiniz. Allah xoşbəxt eləsin. Oğullu qız da olsun. Xoşa qarsınlar. Sağ ol, çox sağ ol. Nənə maşallah olsun, yaxşısa. Hər şey yadınızdadır. Allah kimi olsun. Allah canınıza dəyməsin. Neyini gedək qonaqların əylənək? Gedək əylənək. Amma bu saz demədiniz kimindir? Saz da Fəxrəddin. Hanı Fəxrəddin? Özü saz ifa eləyə bilir. Saz da ifa eləyir, qarmon da ifa eləyir. Hanı Fəxrəddin? Çağıraq da bir onunla da tanış olaq. Sən, sən Fəxrəddin. Ay maşallah, maşallah. Fəxrəddin, gəl. Xoş gördük, xoş gördük. Nə var, nə yox Fəxrəddin? Nətərsən? Çox sağ olun, şükür. Necədir vəziyyət? Şükür, salamatsıq. İstədiyin kimi gedir toyun? Şükür. Arzuladığın kimidir? Gəlib dostların qonaqları, yoxsa hamısı sabah gələcək? Gələnlər də var, səhərə qalanlar da var. Fəxrəddin, bilirəm sözümü yerə salmazsan. Eşidək sənin ifanı. Sabah başın qarışıq olacaq. Sabah səhə düşməyə qəbul olmayacaq da. Neynəsək bugün eləyə bilərsən, Fəxrəddin? Hə, ay, Fəxrəddin. Məni bacardığımızdan... Başda görək, Fəxrəddinin aşıq nə dedi? Ana sonuncu dəfə nə vaxt ifa eləyib sizə Fəxrəddin? Kədərlənəndə yoxsa sevinəndə? Yox, yox, sevinəndə elə bir ki, otururuq. Hə, biraz belə dayanaq, Fəxrəddin rahat ifa eləsin.
kətmək çata bilmirəm. Ötvanım kətmək zaman, ay zaman, ay zaman çata bilmirəm. Almanı boynuna layla de layla, layla de layla, canan de layla, salam de layla. Sağ ol, canım sağ olsun. Rübbəli dünyətdə olsunlar, ucu olsunlar, oğullu qızda olsunlar. Amin. Böylərindən gələn il bu zaman körpə səsi gəlsin, ondan sünnətinə yığılaq genel çəkilsin. İnşallah, sizə də Allah can sağlığı versin. Hər nənəyə qismət olmur, qol qaldırıb oynasın nəvə toyunda. İnşallah nəticə kötücə toyunda da görək sizi. Sağ olun. Vaxtı gedir. İnşallah, inşallah. Allah sağ ol versin, can sağlığı. Həzərat vaxtı, gedirik gəlini gətirməyə. Hə? Keçək indi içəri bəyimizi çıxardaq. Toy axşamı. Hansı bir sağ dışın, sol dışın? Yox. Sağ dış, sol dış yoxdur. Subaysan? Evli, xoş gəlmişsiniz. Həmişə xeyir işlər olasınız. Allah mübarək eləsin qardaşımın da toyu. Çox sağ olun. Cibi doldurmuşsan? Kapı kəsdi olacaq, yol kəsdi olacaq. Doldurmuşum ben. Sonra da hesabatını yazıb alarsan Fəxrəddindən. Qurbanı Fəxrəddindən. Getdi o zaman. Thank you.
Ay xoş gördük, ay xəyalə. Necəsən? Özvü hazır bilirsən də artıq ailə qurmağa. Hə. Bizim bəyimizi necə bəyəndin bəs? Toyda bəyəndim. Özü yaxınlaşdı, yoxsa sən də yaxınlaşdı, nətər oldu? Yox, söz yollamışdı, qohumumuzdan söz yollamışdı üçün. Ona qızı istəyirəm, nə deyərlər, onlar da gəl, qız da mənə dedi. Mənə deyəndən sonra, mənə dedim ki, sonra dedim ki, hə, mən dedim ki, hə, birbirimizi gördük, sonra hə dedim, hə deyəndən sonra da ki, onlar elçi gəldi. Oğlan maması ilə elçi gəldilər. Nə pişirib qoydun qabağına? Allah verənə pişirdik qoyduq qabağına. Özün pişirdin, çayı özün dəmlədin? Hə. Neçə yaşın var xeylə? 19. Gözəl, neynirik? Ay qız evi, nə qayırırıq? Gəl görün bura. Xoş gördük. Xoş gördük, xoş gəlibsiniz. Hə. Gəlinimizin evi çox uzaqdır, dağlıq kənddir, bayağı biraz məsafə var deyə sizin evə gətirdilər ki, rahat gediş-gəliş olsun. İndi siz adətdən necə eləyirsiniz, gəlini necə yola salacaqsınız? Adətdən bəy gələcək, bəy gələndən sonra qardaş beynini bağlayacaq, ondan sonra da gedəcək. Neynəyik, bəyimizi gözləyək, yoxsa bəy nəmər istəyir gəlməyə? Yox, gedim mən bəyimizi düşürüm. Düşürt gəl, hə, hə, hə. Gəlin gəldi, xoş gəldi. Xoş gəldi, gözümüzdə yeri var. Gəlin deyir ki, a, bəsdi ana. Bəli. Gəldim, xoş gəldim. Xoş gəldim. Qədəmlərim mübarək olsun. Amin. İnşallah ilk gün mənə necə sevirsinizsə, hər zaman da mənə elə sevərsiniz. Əlbəttə. İndi də deyir, mən oturmuram, bəsdi ana mənim nəmərimi versin, sonra oturum. Bir belə ev eşik hamısı onundur, o boyda oğul da onundur. Mən qız tərəfiyəm də, qız tərəfi də deyir ki, mən də o boyda gözəl xanım böyütmüşəm, əziyyət çəkmişəm, sizə gözəl xanım vermişəm, gəlin vermişəm. Xoşbəxt olsunlar. Amin. Amin. Gəlinimizin qızıllarını da taxacaqsınız. Barmağına şükür. Gəlin razı olsa bu pula, oturardı ana. Razı sağ ol. Gözün odunu aldıza 2 dəqiqəyə.
O nə baxış idi bəstana. Barmağını bilət sor. Qızıllarımızı da taxaq. Kimin başqa hədiyyəsi varsa gətirib verə də bilər gəlinimizə, bəyimizə. Sağlığa taxasan. Fəxrəddin, çox xərcə düşməmişsən bu toyda? Yoxsa atana kömək elədi sənə? Elik, Allah şəhər olsun. Özün işləyirsən də, gəlirin qazancın var da. Bu, o da məsuliyyətin altına girmişsən, evə gəlin gətirmişsən. Var, qarışım. Nə qədər aylıq qazancın, gizli deyilsə? Olur da belə 900 manat, 1000 manat. Hə, baxır aya. Nəsə satırsan, yoxsa? İşləyirəm də. Hə, lap yaxşı. Nə işləyirsən? Devlət işləyir. Orada deməyib. Məni... Sən Allah, nə işləyir? Mən maraqlı gəldiyi, nə işləyir? Sən Allah, xala. Hə, dövlət işində işləyir. Hə, hə dövlət işində. Hə. Bilmirdim, indi bildim. Bak. Ah, gizlədirmiş. Gözə gələr də, düşər düşməzi var, hə? Yoxsa hamı gəl deyəcək, ay Fəxrəddin, işin gücün var, aylıq qazancın var, sən Allah, mənə biraz borç pul ver. İstəyən çoxdur səndən borç pul. Elə onun üçün gizlədir də. Hə. Elə onun üçün gizlədir. Gör nə qədər sənin xalan var, dayın var, əmin var. Elə hərə bir 100 manat aldı, sən gələb bir ay yaşamayasan. Çoxdur gizlədir. Maşallah. Qaynanamızın payı var. Bu da bu gəlinimə hədiyyə, toy payı. Nə, elə şey olur? Olur bizdə, hə. Siz o vaxt gəlinə qızıl verməmişsiniz. Vermişim, vermişim. Hə, sağ olsun. Hansı xidmətlərinə görə verdiniz? Toy payı. Hə. Elə hər işimdə quş təki gedib gəlməklə, hə. Can yandırmaqla. Gəlinə işittirirsiniz də, sən sabah mənə quş tək uçuyanıma işlərimi gör, sən qızıla qəlb edir. Necə cənanə, qaynatamın, qaynənəmin, qaynlarımın, baldızlarımın, qardaş bacılarımın hörmətini qazanıb, elə də xəyala qazansın. Hə. Bəs sizin qızıllarınız hanı öz qızıllarınız? Göstərmirsiniz ki, gəlinlər arasında mübahisə edir. Hə, dana. Saxlamışsınız sandıqda. Nəsibə kimi. Kim nəyə yaxşı baxar, hə? Bizim də hədiyyəmiz var, bizim baş sponsorumuz Azərçaydan. Müxtəlif ləzzətli çaylarımız var, bax belə hamısını göstərim. Qəşən çay dəmləyərsən, gəlin. Elə yığarsan ailəni başına, nənəni, babanı, hər kəsi. O çaylardan qəşən çay dəmləyərsən, bizi də yada salarsan. Sağ olun, çayınız çox olsun, hörmətli olun. Sağ olun, Azərçay doğma çay. Nə edirik? Gedirik qurbanımızı kəsək, sonra gedək qonaqların yanına. Gedək o zaman. Aa, yaddan çıxdı. Əsas məsələ, bəs gəlinin qucağına uşaq qoymaq. Başımız hədiyələrə qarışdı, adəti unutduq. Gəlinin razıdırsa oturacaq qucağına uşaq. Sən elə bildin yaddan çıxmışsan? Gəl bura görüm. Adın nədir? Ömər. Ömər, oturmuşdun, bən niyə durdun oradan? Sən durdun, yaddan çıxdı hər şey. Ged otur. Yengə də gəlsin, məməri versin, yoxsa bəy verir məməri? Bəy indiyə tər... Hə. İşini bizdən gizlədim, ona görə çox verməlidir. Ver, va, bəy. Hə, bəy versin. Hə, hə. Ömər. Heç görmüşdün, qucaqda oturanda pul versinlər. Maşallah. Allah səni qorusun. Gedək.
hörmətli qonaqlar, əziz qohumlar, mehriban qonşular, dostlar. Hamınız bugünkü dəvəti qəbul edib, gözəl mənsizdə xoş gəlmişsiniz. Hər birinizin subaylarına belə gözəl günlər, gözəl anlar arasından toy əsr icazəsinlə bugünkü toyumuzu açıq elədirəm. Çox dəyərli qonaqlar, bugünkü sevincimizə yaşadan, torpaqlarımızın azadlığı uğrunda, dövlət müstəqilliyimiz uğrunda canından qanından keçən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Ruhları şad, məkanları cənnət olsun, qazilərimizə Allah şəfa versin. Bir daha şəhidlər qarşılığı baş əyirəm, onların valideynlərinə səbir diləyirik. Şəhidlərimiz başımızın tacıdır, bizimiz fəxrimiz, vüqarımızdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Thank you.
yaxşı.